Mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nasirin ve mu'in. Summa salatu ve selam ala eşrefil enbiya'i vel murselin, habibi ilahil alemin, seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Kasım Muhammed İbni Abdullah. Sallallahu aleyhi ve ala alihi tayyibin tahirin ve la'natullah ala a'daihim ecma'in min al-an ila yawmi yawmiddin. Aziz kardeşlerim, bahsimiz mübarek Fatiha suresinin tefsiriydi ve yetiştiği Fatiha suresinin 5. ayesine İyyâke na'budu ve İyyâke nesta'in. Ama İyyâke na'budu ve İyyâke nesta'in ayesine başlamazdan evvel yadımızda olmalıdır ki, həmişə Qur'an ayeleri biri digeriyle rabitəlidir, bağlıdır. Yani bir surede ayeler, her ayet özünden qabaqçı ve özünden sonraki ayelerle bağlılığı var. Siz gündə dəfələrlə, bütün müsəlmanlar gündə dəfələrlə Fatiha suresini oxuyur. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. Ama tercümesine gelince ise ne demeydi mənası? Hamd Allah üçündür. O alemlerin Rabbidir. O Rahman ve Rahimdir. O Maliki yevmiddin. Yani kıyamet gününün, din gününün, hesab gününün o malikidir. Elə güman edirsiniz ki, bu Fatiha suresinin ayeleri ayrı-ayrıdır, ama o cürdür. Elhamdülillahi Rabbil alemin, Errahmanirrahim, Maliki yevmiddin bir mənadır, bir-birinin davamıdır, bir-birini tamamlayıcıdır. Sanki bu cürdür cümlə. Elhamdülillah, Elhamdülirrabbil alemin, Elhamdülirrahmanirrahim, Elhamdu li maliki yevmiddin. Yani hamd yalnız Allah'a məxsusdur. Hamd alemlerin Rabbine məxsusdur. Fərqi hiss elədiniz tərcümədə. Ama mesela indiyə qədər elə bilirdiniz ki, hamd Allah'a məxsusdur. O alemlerin Rabbidir. O Rahman ve Rahimdir. O maliki yevmiddin. Ama yok. Hamd Allah'a məxsusdur. Hamd alemlerin Rabbine məxsusdur. Hamd Rahman ve Rahim'e məxsusdur. Hamd kıyamet gününün sahibi, malik olan Allah'a məxsusdur. Yani bu dört tane aslında Allah'ın burada biri adı Allah, lafzu celale. Üçü ise daha doğrusu dört sifati: Rabbül alemin, Er-Rahman, Er-Rahim, El-Malik. Allah kıyamet gününün malikidir. Elbette Kur'an'da el-malikdir, maliki yevmiddindir, kıyamet gününün maliki. İndi Arapça bilenler bilirler ki, din gününün, kıyamet gününün malikin diyebilirsen el-malik. Elif lan burada ahdiye zihniye, daha o gramatika ile bağlı olduğuna göre diye. Demeli Allah Teala dört sifatin burada bize çatdırır. Rabbül alemin, Rahman, Rahim ve maliki yevmiddin, kıyamet gününün malik. Fikir verin kardeşlerim, fikir verin. Demeli hamd yadınıza gəlir. Əvvəl keçən dərslərimizdə hamd müfredatından danışanda dedik ki, hamd nə deməkdir? Hamdın tərifini kim deyər? Hamd nə deməkdir? Dəstə olan qardaşlar, hamd nə deməkdir? Hə, qardaşlarım çoxu təzədir, onları qınamıram, amma köhnədə olanları da görürəm. Köhnədə olanları da görürəm. Hamd huvə sənau alal fi'lil cəmilil ixtiyari. Dedik ki, hamd ixtiyari gözəl fiilin müqabilində təşəkkürdür. Hamd ixtiyari gözəl fiilin müqabilində təşəkkürdür. Yəni hamd o kəs olmalıdır ki, o ixtiyari gözəl iş görsün. Ona deyirlər hamd. Məsələn, ve o vaxtı vaxtında misal da vurmuşdu. Mesela hiç vaxtı biz demərik ki,
məsələn, hər hansı bir bahar fəslində məsələn, deməli hamd olsun. Niyə görə? Çünki bunun gözəlliyi bunun öz ixtiyarındadır ki. Öz ixtiyarı iləndir ki. Bu əməli onun ixtiyarı iləndir. Öz ixtiyarı ilə, ixtiyarı şəkildə, məcbur olmadan, heç kəsin təzyiqi və təsiri altına düşmədən gözəl feil sahibinə deyərlər ki, hamd olsun. Bu işə hamd olsun. Deməli hamd gözəl ixtiyarı feilin müqabilində olur həmişə. Yaxşı. Hamd Allah'a məxsusdur. Məlum məsələdir. Çünki vaxtında da ispat eləmişdik ki, Allah Taala gözəl feil, gözəl əməl, ixtiyarı, yaradıcı, xaliq fəqət Allahdır. Rəbbül aləmin, aləmlərin Rəbbi. Yaxşı, aləmlərin Rəbbinə hamd yaraşır. Çünki Ər-Rəhman, Ər-Rəhim, Rəhim sifəti ki var, bəli, hamd ona məxsusdur. Maliki yevmiddin də həmsin. Sanki hamd Allah'a məxsusdur, Rəbbül aləmin, Ər-Rəhman, Ər-Rəhim din gününün sahibi maliki. Bunlar dəlildirlər ki, niyə görə bütün hamd Allah'a məxsusdur. Bu, mühüm bir dənə nöqtə. İkincisi, bugün yetişdiyimiz 5-ci ayə ki var, İyyaka na'budu və İyyaka nəstə'in. Tərcüməsi nədir bizim dilimizdə? İyyaka na'budu və İyyaka nəstə'in tərcüməsi yalnız və yalnız sənə ibadət edirik. Və yalnız, yalnız səndən kömək istəyirik. Orada yalnız və yalnızı yaddan çıxartma. Çünki cümlədə həsr var, cümlədə xüsusiləşmə var, inhisar var, məxsusluq var. Ki ancaq ibadət yalnız və yalnız Allaha məxsusdur. İyyaka na'budu. Ərəb dilində na'buduka da deyə bilərdin. Na'buduka yəni ilahi sənə ibadət edirik. Eyni həmin mənadır. Na'buduka yəni hərfi tərcümədə sənə ibadət edirik. Amma iyyaka na'budu, iyyakanın qabağa keçməsi əlbəttə bu həsrin yollarıdır. Ərəb dilində, bəlağət elmində, qramatika elmində 5 yolla həsr yarada bilərsən. Yəni xüsusiləşdirə bilərsən. Onlardan biri əlbəttə ərəb dilin qramatika ilə bağlı olduğuna görə ola bilsin biraz quru olsun, amma bəziləri aydın olacaq sizə. Biri istisna inkardan sonra istisnadır. La ilaha illallah. La inkardır. İlla istisna hərfidir. İstisna bilirsiniz də nə deməkdir? Hökmü ayırırsan ondan, istisna eləyirsən. Rusça nə deyirlər istisnaya? İskuleçeyni. İstisna, la ilaha, məbud yoxdur, illa, məgər, istisna, Allah. Mənası necə olur? Həsr olur. Deməli, ilah, ibadətə layiq olan, məbud, ibadət olması yalnız və yalnız Allahdır. Həsr elədin ona, məxsus elədin ona. Amma desəydin ki, Allah ilahın, Allah məbuddur, həmin mənanı vermirdi. Fikir verirsiniz, qardaşlarım, həsrdə fərqi, həsr budur. Yəni, məxsus eləmək, ixtisas, xüsusiləşdirmək. Desəydin ki, Allah ilahın, Allah ilahdır, məbuddur, ibadətə layiqdir. Amma burada məxsusluq yoxdur. Amma la ilahə illallah məxsus elədin ilahi ubudiyyəti Allah təaliyyə. Bu biri budur, ərəb dilində qayda yaradırsan. İkinci qayda innəma kəlməsi ilə olur. Allah Quranda deyir, innəməl müminunə ixvə. Tərcümədə deyir ki, müminlər qardaşdırlar. Amma Allah demir, müminlər qardaşdır. İnnəma ki, qabaqda var, yalnız və yalnız müminlər qardaşdır. Orada yalnız və yalnız, yaxşı biri deyir, yalnız və yalnız, nə fərqi oldu ki, müminlər qardaşdır, yalnız və yalnız müminlər qardaşdır. Desin, müminlər qardaşdır. Düzdür, burada qardaşlıq var, iman qardaşlıq yaradır insanlar arasında. Amma iman birliyi qardaşdır, amma burada ixtisas yoxdur. Ola bilər, sənin qardaşın qeyri iman əhli də ola bilər. Bu cümlədə yoxdur ixtisaslıq, xüsusiləşmə. Desin, amma desin ki, yalnız və yalnız müminlər qardaşdır. Onda qardaşlığı nə edin? Məxsus elədin, xüsusiləşdirdin yalnız imana. Deməli, imandan başqa qardaşlıq ola bilməz. Fikir verdiniz qardaşların fərqi nə? Nə qədər fərqi var bunun? Yaxşı deyil belə Quran öyrənmə, belə Quran başa düşmə. Allah Quranı biz üçün göndəribsə gərək başa düşək. Quranı Allah bizə görə göndəribsə gərək öyrənək Quranı. Bu cür öyrənək. Yaxşı, bu ikinci yoludur. İnnəma, harada innəma görsünüz Quranda oxuyarkən, bilin ki, orada ixtisas var, orada həsr var.
Üçüncüsü bəldi, dördüncüsü zəmirül fəsildir. Onlar da mən sizə izah eləyə bilmirəm. Çünki sırf qrammatika ilə bağlı olan məsələdir. Beşinci yolu məxsus eləməyin, ixtisaslaşdırmağın yolu söz kəlmənin axırda gəlməsidir. Amma biz onu haqqı odur ki, axırda gəlsin. Sonra gəlsin, biz onu qabağa salırıq. Qabağa salmağı ilə onu məxsuslaşdırma. İyyaka na'budu. Məhəlli şahidimiz odur. Fatiha surənin 5-ci ayəsi. Deyəb, əslində İyyakənin yeri na'bududan sonradır. Əvvəl deyir. Əslində, qramatik əsasən. İyyakənin yeri sonra. Niyə? Çünki məf'ul bihdir. İsmin təsirli halıdır. İsmin təsirli halı bizdə də var Azərbaycan dilində. Deyirsən ki, mən filan kəsi vurdum. Mən xörək yedim. Ha? Burada bizdən onsuz ismin təsirli halı gəlir. Amma ərəb dilində ismin təsirli halı həmişə mütəddi sonra gələr. Feildən sonra gələr. Vurdum Zeydi. Vurdum səni. Gördüm səni. Aydın oldu qardaşlarım. Həmişə bu cür olar. Sonra gələr. Amma niyə görə burada qabağa gəlib? Sənə ibadət edirik. Sənə gəlib qabağda. Nəyə görə? Hə? Nə vaxtı? Ərəb dilində buna qaydaya deyirlər ki, təqdim ma haqquhu təxir. Haqqı, yeri, məqami sonra olan qabağa keçibsə, bu da ərəb dilində, bəlağat elmində ixtisaslaşmağa fayda verir. Bu da bizə məxsusluq bildirir. Deməli, İyyəkə nə'budu yalnız və yalnız sənə ibadət edirik. Burada ibadət etməyimizi məxsus elədik, fəqət Allah subhanahu və teala. Eyni həmən söz. İyyəkə nəstə'in deyə bilərdin ki, nəstə'inu minkə ərəbcə. Səndən kömək istəyirik deyə bilərdin. Amma İyyəkə nəstə'in yalnız və yalnız səndən kömək istəyirik. Deməli, ibadət etmək və kömək istəmək yalnız və yalnız bir olan xaliqimizə, Rəbbimizə məxsusdur. Bu mənasıdır. Yaxşı. O ki, Allah teala yenə də bağlılığı var. Allah ki, Rəbbül aləmindir, Ər-Rəhmandır, Ər-Rəhimdir, Maliki yevmiddindir, o zaman ibadət kimi olmalıdır? İbadət Rəbbül aləminə olar, aləmlərin Rəbbinə olar. Rəbb, izah eləmişəm vaxtında, ona görə mən bunları qayıtmıram, çünki izah olunur, bizim 11-ci dərsimizdir bugünləri. Elhamdülillah, bizim bugünləri 11-ci dərsimizdir. Ona görə mən kəsən dərslərdə izah olunub, təkrar eləmirəm onları. Amma orada demişdik vaxtında, yerində, məqamında, Rəbbül aləmin nə deməkdir? Aləmlərin Rəbbi Allahdır. Bizim yaşamımız, yeməyimiz, içməyimiz, acmamız, suzlamağımız, hər nə Rəbbin ixtiyarındadır, Rəbbin işidir. Necə ki, Quranda ayələr var, İbrahim Peyğəmbərin dilindən Allah Teala buyurur ki, elə ki, mən soruşdular ki, İbrahim Aleyhisselamdan Allah Quranda deyir, sən Rəbbimi bizə tanıttır ginən, dedi, mənim Rəbbim odur ki, فَإِذَا مَرِسْتُ هُوَ يَشْفِينِ Elə ki, xəstələnirəm, o mənə şəfa verir. Elə ki, acıram, o məni doyuzdurur. Elə ki, susuzluyuram, o məni sıra verir. Rəbb budur. Ölməyimiz, dirilməyimiz, həyatımız, məmatımız yalnız onun əlindədir. Ona görə Quranda ayə bax, اِنَّ نُسُكِ La şəriku ləh və bizalikə umirtu və ənə minəl muslimin. Ondan sonra deyir, innə salati və nusuki və məhyayə və məmati lillahi rəbbil aləmin. Bax, fikir ver. İnnə salati, həqiqətən mənim namazım və nusuki və bütün ibadətlərim, əməllərim və məhya və məmati və mənim yaşamım, mənim ölümüm Allah üçündür. Hansı Allah rəbbil aləmin, aləmləri rəbbidir. Deməli, bu Rəbbin xüsusiyyətlidir. Yaşam, diriltmək, öldürmək, xəstələndirmək, sağaltmaq və s. Ona görə, madəm ki, Allahdır Rəbbül aləmin, ibadət kim olmalıdır? Yalnız və yalnız onu olmalıdır. Allahdır Ər-Rəhmanir-Rəhim, ibadət onu olmalıdır. Allahdır Maliki Yevmiddin, deməli, ibadət yalnız onu olmalıdır. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Və üstə gəlinsin, kəsən dərsimizdə Maliki Yevmiddini izah elədim sizə, Malikül Həqiqini. Nə deməkdir Malikül Həqiqi? Dedi, Malikül Malik iki yerə bölünür. Malik, sahib, əmlak sahibi, mülk sahibi iki yerə bölünər.
Bir dəfə var ki, şərti malik. Şərti malik nədir? Məsələn, mən bu dəftərin malikiyəm. Bu mənim əmlakımdır. Sən geyindiyin libasın əmlakı, sənin əmlakındır. Sən onun malikisən. Dedik ki, keçən dərsimizdə bu malik, bu mülkiyyət etibarıdır, şərti mülkiyyətdir. Nə deməkdir şərti mülkiyyət? Yəni, mülkünün, əmlakının vücudu, varlığı başqa bir şeydir. Sən malikin varlığı başqa bir şeydir. Sadəcə olaraq, ondan istifadə eləmək haqqın var sənin. Amma dedik ki, həqiqi mülkiyyət odur ki, həqiqi mülkiyyətdə əmlakın varlığı ilə aslıdır malikin varlığından. Malik yoxdursa, o da yoxdur. Malik varsa, o da var. Yadıca gəlir də bunlara demiş o keçən dərsdə, amma indi bizə lazımdır deyə təkrarlıyoruz, yadımıza salıyoruz. Və misal da çəkdim sizə. Dedim, məsələn, ən yaxşı misal malikin həqiqini başa düşmək üçün, həqiqi mülkiyyəti, əmlakı başa düşmək üçün hər bir insan görmə qüvvəsinə malikdir. Belədir qardaşlarım, burada oturanlar hamınız görürsünüz. Sizdə görmə qüvvəsi var. Siz görmə qüvvəsinə maliksiniz. Deməli, görmə qüvvəsi sizin əmlakınızdır. Siz onun malikisiniz, hə? Yaxşı, bu da dəftərə malik olan kimi maliksə. Paltarıva malik olan kimi görməvə də maliksə. Paltarında paltarıvın vücudu ayrı idi, sən ayrı. Ondan istifadə haqqın var. Amma görməvin malikisən, sənin onun vücudu sənin vücudundan asılıdır. Əgər sən yoxsanızsa, görmən də yoxdur artıq, eşitmən də yoxdur. Fikir verdiniz fərqi. Hə, Allah ki, biz ki Allahın əmlakıyıq, Allahın mülkiyyətiyik, fəqət malik Allahdır. Nə deməkdir? O həqiqi mülkiyyətdir. Vücudumuz, varlığımız onun vücudundan asılıdır. Olmağımız onun olmasından asılıdır. Onun iznindən asılıdır daha doğrusu. Onun ixtiyarından, hökmündən asılıdır. Budur. Yaxşı, madəm ki Allahdır malikül həqiqi, biz hamımız onun mülküyü, əmlakıyı isə o zaman ibadət kimi olmalıdır? İbadət maliki olar, sahibi olar. Kimdirsə həqiqi malik, ibadət də yalnız ona olmalıdır. Ona görə fikir ver, ardıcıllığı fikir versən Fatihə surəsində. Xoşun gəlmir belə, ləzzət eləmir sənə. Maliki yevmiddindən sonra məhz gəldi İyyakə nəbudu. Allah qiyamət gününün malikidir. Həqiqi malik Allahdır. Bildiyi də həqiqi malik nə deməkdir? Orada əmlakın varlığı yoxdur maliksiz. Puşdur maliksiz. Heçdir maliksiz. Ondan sonra deyirsən ki, İyyakə nə'budu və İyyakə nəstəyin. Yalnız sənə ibadət edirəm və yalnız səndən kömək istəyirəm. Məlum məsələ, artıq həqiqi malik bu cür. Yaxşı. Növbəti məsələ, bu burada çox dayanacaq bu məsələnin üstündə. Bir neçə dərsimiz olacaq inşallah. Fikir verin Fatihə surəsində. Bəlkə indiyə qədər 1000 dəfə oxumusan, nə 1000 dəfə? Bəlkə minlərlə oxumusan, amma indiyə qədər fikir verməmişsən. Fatihə surəsinin 4 ayəsi müğayibdən danışır. Qayibdən danışır. Hazırdan danışmır. Elhamdülillahi Rabbil aləmin. Həmd olsun, həmd Allaha məxsusdur, aləmlərin Rəbbi. Fikir versin. Ər-Rəhmanir Rəhim. Rəhmandır, Rəhimdir. Kim? Sən yoxsa O? Fikiriz məndə dör deyəsən. Ondan danışır. Demirik, sən Rəhman Rəhimsən, sən Rəbbül aləminsən. Fikir, əvvəli ayələrdə yoxdur sən. Elhamdülillahi Rabbil alamin. Ər-Rəhmanir Rəhim. Maliki yevmiddin. Qiyamət gününün maliki odur. Fikir ver, o, hələ o deyirsən. Amma İyyakə nə'budu. Yalnız və yalnız sənə ibadət edirik. Niyə demədin yalnız və yalnız ona ibadət edirik? Niyə odan keçdin sənə? Niyə qeybdən keçdin huzura, hazırlığa? Niyə görünməyən aləmdən keçdin görünən aləmə? Çünki sən kimə deyərsən sən? Oturmuşsan burada deyirsən ki, mənim səndən xoşum gəlir. Buradakilər biri deyir ki, yaxşı, məndən deyir, yox, sizə aid deyir. Burada biri deyir, başqasına deyir. Qardaş, sən dedin axısın. Sən dedinsə deməli, müxatəb sən mənə xitab elədin, huzura hazır olanə. Qarşındakına xitab elədin. Fikir vermişsiniz qardaşlar, fikir vermişdiniz indiyə qədər buna, verməmişdiniz. Amma nə qədər Fatihə oxumuşdunuz. Gecə saat 3-də də sizi çağırsalar, Fatihəni düyün deyəcəksiniz, əzbər deyəcəksiniz. Mələkə olub, canımıza hopub. Amma mənasına bəzən fikir vermir.
O alemlerin Rabbidir. O Rahman Rahim'dir. O Maliki Yevmiddin'dir. Sana ibadet ediyor yalnız. Niye keçtin? Niye keçtin qeyb aleminden huzur alemine? Niye keçtin odan, o tırnak işaretinde odan, yani o zemirinden, o əvəzliyindən, o işaretinden keçtin sen işaretine, sen əvəzliyinə. Bunlar əvəzliydi de, o, sen, mən, biz, siz, əvəzliklər. Niye o əvəzliyindən sən əvəzliyinə keçdik? Hə, cavab. Ona görə ki, Allah'ın dört əzəmətli sifətin biləndən sonra Allah'ı sifətlər əsnası ilə, vasitəsi ilə tanıyandan sonra keçdik sənə. Amma əvvəldə ixtiyarın yox idi sən deyəsən. Kimə sən deyirdin? Kimə sən deyirdin? Sən aləmlərin Rəbbisən. Qadı hələ tanı... Həmd Allaha məxsusdur. Tanıdın, tanımadın. Bildin nədir? Allah Rəbbül aləmindir. Aləmlərin Rəbbidir. Bildin, Allah Rəhmandır, Rəhimdir. Qiyamət gününün malikidir. Sonra bunları tanıdın artıq Allahı sən. Tanıyandan sonra tanıyana sən deyə bilərsən. Tanımayana sən demək ayıbdır. Tanımayana adi bizim elə adi öz həyatımızda, gündəlik həyatımızda tanımayan bir adama sən deyə müraciət eləmək ayıb sayılır. Bizim dilimizdə, bizim başqa dillərdə də belədir. Çoxu var belə deyir, sən məni tanıyırsan, mənə sən deyirsən. Fikirdir. Səni o adama deyirsən ki, artıq ondan mehribansan, artıq ondan ünsiyyətin var, tanıyırsan onu. Hə, ona sən deyirsən, rahat. Mənim xanım Zəhrəyə bir məktubum var, şikayət məktubu. Xəyali bir məktubdur, ürək sözlərimi xanım Zəhrəyə deyirəm. Var internetdə, qulaq asanlar qulaq asıblar, qulaq asmayanlar da qulaq asınlar. Orada əvvəldə belədir. Deyirəm ki, bu şikayətə başlamazdan əvvəl onu deyim ki, mən sənə sən müraciət eləyəcəm, anacan. Mən sənə sən deyəm. Yəni, deməsinlər ki, biz başqalarına siz deyirik. Özümüzdən 2 yaş, 1 yaş böyük olana siz deyirik. Amma xanım Zəhraya sən deyirsən. Yəni, belə bir irad eləsələr əgər, deyirəm ki, qabaqcadan, şikayətə başlamazdan qabaq onu deyim ki, mən sənə sənlə müraciət eləyəcəm. Çünki övlad anasının mehribanlığına sığınıb ona sən deyər. Sən mehribansan, Zəhracan. Fikir verdiniz nə deməkdir? İndiyə qədər görmüşsünüz biri öz anasına desin ki, siz anaya sən deyirsən. Baxmayaraq ki, ana Allahdan sonra ən əzəmətli varlıq. Ələl itlaq, qeydsiz şərtsiz. Allah elə özü Quranda bizə öyrədib bunu. Və qəza rəbbuka ən la ta'budu illa iyyah və bil valideyn ihsan. Sənin Rəbbin hökm edib ki, ondan başqasına ibadət olmaz, Allahdan başqasına və sonra nəyi hökm eləyib? Allahdan başqasına ibadət olmaz və valideynə yaxşılıq. Gör, nədən sonra gətirdi Allah? Amma ona baxmayaraq anaya deyirik sən və heç ana da bundan incimir. Niyə görə? O doğmalığa görədir, o mehribanlığa görədir. O yaxşı. Biz Fatihə surəsində ilk 4 ayə ki, o əvəzliyi ilə gedir. Niyə görə? Çünki hələ tanınma məqamıdır. Hələ sən Allahı tanıyırsan, onunla məşğulsan. Elhamdülillahi Rəbbil aləmin, Ər-Rəhmanir-Rəhim, Maliki Yevmiddin. Elə ki, bu 4 ayədə tanıdın, tanınman tamamlandı, keçirsən sənə ibadət edirəm. Daha tanıdım səni ilahi. İndi gör İmam Hüseyin əleyhissalam nə deyir Ərəfə duasında? Deyir, ilahi tərəddüdü fil athari yucibu bu'dəl məzar. Fəcmə'ni aleykə bi xidmətin tusilunu iləyk. Deyir, ilahi, qulaq as. Siz qulaq asın və bu lent yazılır inşallah. Buna da sonra qulaq asanlar, hər kəs ki, əhl-i beyt məktəbinə mənsub olana müşrik deyir, utansın yerə girsin. Xəcalət çəksin, həya eləsin. Çünki adamda biraz həya ola. Bu elmin, mərifətin sahibi müşrik ola. Budur şiyəlik, bax, budur əhl-i beyt. Budur elm, budur bizim tohidimiz. Bu müşrikdir bu. Niyə utanmırlar, niyə ölmür, yerə girmir insan? Bəziləri, insan yox, bəziləri.
İndi bak İmam Hüseyin gördün. İndi İmam Hüseyin bak bizim ağamız İmam Hüseyin'in bize öğrettiği tohid dersi de bakın. Siz kulak asın geçen, yüreğinize yayılsın. Böyle lezzet aparın bu Ramazan ayında gününde. Düşmanlar ise utansınlar yere girsinler. İlahi, ey benim ilahım, mabudum, Rabbim, İmam Hüseyin deyir. Tereddüdü fil athar yu'zibu bu'del mezar. Senin eserlerin, Allah'ın eseri kimdir? Biz, yarattıkları, Allah'ın eseri. Eserin bir mənası, ərəb dilin, əsər ərəb sözüdür, biz de işlədirik. Bir mənası ilə əsərdir, insanın əsəri, özündən sonra qoyduğu, yazdığı, çəkdiyi, hər hansı bir iş. Bir dənə də əsərin mənası izdir, iz. İnsan öz gedər, ayaq izi, ona da əsər deyirlər ərəbcə. Oxşuyur da, əlaqəsi var da. Necə rəssamın çəkdiyi şəkil onun izidir də. Alimin verdiyi ders onun izidir, müəllimin verdiyi ders onun izidir. Bir mühəndisin tikdiyi bina onun izidir, əsəridir, iz. İmam Hüseyin Aleyhisselam gör nədir? Deyir, ilahi, sənin izlərində tərəddüd eləmək, sənin əsərlərində. Nə deməkdir tərəddüd etmək Allahın əsərlərində? Biz Allahı necə ispat edirik? Ha? Biri səndən soruşur, mənə ispat elə Allah var. Necə ispat edirsən? Deyirsən, baxırsan, ay, günəş, planetlər, nizam. Bunlar hamı Allahın əsərləridir yoxsa yox? Biz Allahın əsərləri ilə Allah'a çatmaq istəyirik, Allah'ı tanıtdırmaq istəyirik. Allah'ın belə deyək, Allah'ın yaratdıqları ilə istəyirik Allah'a dəli gətirək. İndi İmam Hüseyn gör nə deyir? Deyir, ilahi tərəddüdü fil athar, ey mənim Rəbbim, sənin yaratdıqlarının içində bu gəzməyim, yucibu bu'dəl məzar, məni səndən uzaqlaşdırır. Səni çatmağa qoymur, fikrim qalır ayın, günəşin, Marsın, Veneranın üstündə. Fikrim qalır o nizamda, bu nizamda ilahi mənə yaxınlaşdırmır səni, uzaqlaşdırır səndən. Mərifətə bu. Fəcmə'ni aleykə bi xidmətin tusilunu iləyik. Mənə elə bir mərifət nəsib elə ki, məni sənə yaxınlaşdırsın. Sənin ziyarətini uzaqlaşdırmasın. Sonra ardına bax. İzah olunacaq bu sözün mənası. Necə uzaqlaşdırır, necə yaxınlaşdırır. Keyfə yustadallu aleykə bima huva fi vücudihi muftaqirun iləyik. Necə sənə dəlil gətirim o əşya ilə ki, o öz varlığında sənə möhtacdır. Sözün kəlamı və qurban olum Hüseyin. Nə sözdür bu söz? Ərəfət çölündə oxuyub bunu. Allahla münacat edib İmam Hüseyin. Allah sizə qismət eləsin hamınızı. Ərəfət çölündə. Orada oturasınız, siz de okuyasınız İmam Hüseyin'in. Aşıklar orada okuyurlar. Arafa'da oturarlar. İmam Hüseyin'in Arafa duasını, bu duanı orada okuyarlar. Keyfe yustadallu aleyke ilahi, nice ben sana delil getiririm o eşyayla ki o öz vücudunda, varlığında sana muhtaçdır. Eyekunu eyekune li gayrike mine zuhuri ma leyse lek. Senden başkası senden daha zahirdir ilahi. Sənin yaratdığın səndən daha zahirdir. Baxın, alimlər qəşən sadə bir misal vururlar. Deyirlər, sizdən hər biriniz, bu otağa baxın, bir dən göz gəzdirin, göz gəzdirdik hamımız. İndi soruşuram sizdən bir-bir, bu otaqda nə görürsünüz? Hamımız deyəcəksiniz, bəli, xalça, kamera, stol, insan. Amma işıq heç kəs deməyəcək. Nuru heç kəs deməyəcək. Divar deyəcəksən, divar. Amma halbuki bütün bunları zahir eləyən işığın özü idi, nur idi. İşıq olmasaydı, sən burada heç nə görməzdin. Zahir edən nədənsə görsənmir. Maraqlı budur. Aşkar eləyən nədənsə görsənmir. Niyə görə? Çünki çox aşkar olduğuna görə. Allahı görmürük ona görə ki, çox aşkardır. Nəinki gizlindir. Ona görə biri İmam Əlidən soruşdu ki, ya Əli, həl rəaytə rəbbək, rəbbivi görmüsən, ağa dedi, vay olsun sənə, mən görmədiyimə ibadət eləmərəm. Gözləmirdi bu cavabı, elə bilirdi, ağa deyəcək ki, yox, Allah görülməz, Rəbb görülməz, sən nə danışırsan filan. Amma ağa tamam 180% başqa cavab verir. Deyir, vay olsun sənə, mən görmədiyimə ibadət eləmərəm. Necə, mən ibadət eləyirəm, mən namazda deyirəm, İyyaka nə'budu, yalnız sənə, mən görmədiyimə sən deyərəm. Ağa gördü ki, soruşan təcrübədə qalıb. Necə gör? Dedi, hə, amma Allah bu gözlən görülməz. Hə. La yara bil məşahid. Görülməz.
Bu gözle görülmez. Allah kalp gözüyle görülür. Basiretle görülür. İmam Hüseyin Aleyhisselam'ın sözünün mənası da budur. Deyir, İlahi, ayakunu liğeyrike minel zuhuri ma leysa lak, senden başkası senden daha çok zahir olacak ki ondan sana delil getirir. Başka bir de misal yine aydın olsun bu söz, biraz da aydın olsun. Kendinizde bir cavan var, mesela adı Hasan, hamı tanır onu. Bir yaşlı kişi görürsen tanımırsan, soruşsan bu kimdir? Deyir, Hasan'ın atası. Demeli zahir olanla en aşkar, en tanınan, tanınmış kimdirse onunla diğerlerini de tanıttırırlar. İlahi, senden artık tanınan var ki biz başkasıyla seni tanıttırır. Aslında biz güdememeliydik ki ay ve güneşin nizamı deyir Allah var. Yok, Allah'ın var olması güneşi xalq eləyib, nizamı yaradır. Fərqi hiss elədiniz? Sən güneş ayın nizamından getmə Allah'ın vücuduna. Allah'ın vücudundan gəldinən ki nizam olmalıdır. Fərqi budur. Ona göre buna burhanul inni, burhanul limmi deyirlər alimler. Da o cür sırf elmi bəhslərə mən girə bilmirəm bu dərsdə. Üzürlü sayın. Mətaxibd. İmam Hüseyin Aleyhisselam diyor ki, İlahi sən nə vaxtı gizlin oldun ki, hətta təhtaz ilə dəlilin yədullə aleyk. Sənə dəlilə də ehtiyacın olsun. Sən nə vaxtı gizlin oldun ki, dəlilə də ehtiyacı olsun. Və mətə bəuddə həttə təkunəl afaru hiyəlləti tusilu iləyik. Sən nə vaxtı uzaq oldun ki, bizdən sənin yarattığın əsərlərin bizi sənə qovuşdursun. Nə vaxtı uzaq olmuşsan, yaxınsan həmişə. Nəhnu əqrab iləyhi min həblil vərid. Biz insana şah damarından da yaxınıyı Allah deyir. Əniyyət eynun la təraqə əleyhə rəqiba. Kör olsun o gözlər ki, səni görmür, ya Rab. Və xəsirət səfqətü əbdin ləm təzəlləhu min hubbikə nəsiba. Və o qulubun ticarəti ziyandadır, zərərdədir ki, ilahi ya Rabbim, sözə bax, bənzətməyə bax, sözdə gözəlliyə bax. Və xəsirət səfqətü əbdin, o qulubun əli, ziyandadır, zərər, burada el işarədir bütün hayatına, mülkünə, qüdrətinə. Sənin yaratdığın qulubun əli ziyandadır, zərərdədir ki, həmən əldə sənin sevgi payın yoxdur. Yəni, o əldə, o qəlbdə, o ürəkdə, o varlıqda, o vücudda Allahın məhəbbəti yoxdursa, ağadır xəsirət. Vay olsun ona, xüsran olsun ona, zərərdədir o, ziyandadır o. Allah'ın sevgisinden pay aparmıyor. Biraz vaxtımız kalıb, bir iki meseleye de aydın oldu bize. Elhamdülillah. Niye göre biz İyyaka na'budu keçdik o əvəzliyindən sən əvəzliyinə? Çünkü Allah'ı sifətlərinin vasitəsiyle tanıdık. Biz Allah'ı kunhul mərifə deyirlər ərəbcə. Yəni olduğu kimi tanıya bilmərik. Estağfirullah, nauzubillah. Olduğu kimi Allah'ı tanıya bilmərik. Çünki sən bir istekandan bir dən okeanı götürə bilmərsən ki. Təsəvvürlə bir dən istekanın var, mən gedirəm, hara geysən, okeanı gətirəcəm siz üçün. Nə ilə? İstekanla. Vay olsun sana. Adama belə deyə. Bizim tutumumuz hələ misal, düz misal deyir. Mən okean dedim, Allah okeanın xaliqidir. Hələ mən misal dedim, daha ən böyük bizə o gəlir də, okean gəlir. Ona görə dedim. Ona görə biz öz bu naqis tutumumuzla, məxluq olmağımızla xaliqi dərk eləyənməri olduğu kimi. Bəs onda necə tanıyır Allahı? Sifətlərinin vasitəsilə. Sifətlərinin vasitəsilə. Allah Rəbbül Aləmindir, Allah Rəhmandır, Rəhimdir, Maliki Yevmiddindir. Həmən sifətlərinin vasitəsilə Allahı biz tanıyırıq və ondan sonra ona deyirik ki, İyyəkə nə'budu, yalnız sənə ibadət edirik və yalnız səndən kömək istəyirik. Vaxtımız qutardı. İnşallah gələn dərsimiz davam eləyəcək Allahın köməkli ilə. Və indi bura qədər danışdıq Fatihə surəsi ilə bağlı ki, niyə görə bu dəyişilmə, xitab dəyişilməsi, siyaq dəyişilməsini bildik bu dərsimizdə. Amma inşallah gələn dərsimizdə tohidin mərtəbələrin Fatihə surəsində görəcək inşallah. Görəcəksiniz ki, Allah Quranda bütün tohid Fatihə surəsində, Quran Fatihə surəsində Allah bütün tohiddən danışır orada. Tohid fizzatdan tutmuş, tohid firrububiyyətdən tutmuş, xaliqiyyətdən tutmuş, hakimiyyətdən tutmuş, ta tohid fil ibadətə qədər danışır, tohid fil əfala qədər. Allahın verəm izzətinə, cəlalinə bizi
Kur'an'ı öğrenip ona amel edenlerden karar versin inşallah. Allah'ın ve izzetine celaline Allah Teala bu geceki İmam Hasan Aleyhisselam Mevlud gecesidir. Allah'ın ve İmam Hasan Aleyhisselam'ın Allah yanında olan makamına Allah Teala bizi peygamber ve âl-i peygamberin muhabbetinden ve hususuyla öz muhabbetinden dünya ve ahirette ayrı salmasın inşallah. Amin.